بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. وبعد، عزيز مسلمانlar، hamınızı eləcə də özümə Allahdan qorxmağa nəsihət edirəm. İmam Nəvavi rəhiməhullahın 40 hədis kitabının şərhini davam edirik. 11-ci hədisin şərhi. Rəvayət edilir ki, Rasulullah sallallahu aleyhi və səlləmin Reyhan qoxulu nəvəsi Əbu Muhammed Həsən ibn Ali ibn Əbi Talib radiyallahu anhuma demişdi: Mən Rasulullah sallallahu aleyhi və səlləmin belə buyurduğunu yadda saxlamışam. Səni şübhəyə salanı tərk et, səni şübhəyə salmayana bax. Bu hədisi İmam Tirmizi, Ənəsai, Sünən əsərlərində rəvayət etmişlər. İmam Tirmizi rahiməhullah demişdir: Bu, Həsən səhi hədisdir. Tirmizinin nəql etdiyi rəvayətin tamamında deyilir ki, doğruluq qəlbi rahat edər, yalan isə onu şübhəyə salar. İmam Tirmizi rahiməhullah rəvayətinin sonunda bu Həsən səhih hədisdir deyir. Həsən səhih hədis nə deməkdir? Demək, Həsən dərəcə etibarilə səhihdən aşağı hesab olunur. Elə isə fərqli mənaları olan bu iki istilahi terminləri necə cəm etmək olar? Alimlər Tirmizinin bu ifadəsində olan məqsədini müxtəlif cür izah etmişlər. Bu izahların ən gözəli isə İbn Həcər rahiməhullahın izahıdır. Bunu da Suyuti rahiməhullah təqdirə layiq hesab etmişdi. Xülasəsi budur: Əgər hədisin iki və daha çox isnadı varsa, bu kəlmə hədis bir isnadla həsən, digər isnadla isə səhihdir mənasını ifadə edir. Əgər hədisin yalnız bir isnadı varsa, o halda bu kəlmə hədis bir qrup alimin rəyinə görə həsən, digərlərinə görə isə səhihdir mənasını ifadə edir. Bu hədisdə ravi Həsən ibn Ali ibn Əbi Talib radiyallahu anhın Reyhan qoxulu nəvə olduğunu bildirir. Əslində bu söz Peyğəmbər sallallahu aleyhi və səlləmin sözüdür. Peyğəmbər sallallahu aleyhi və səlləm Həsən və Hüseyn radiyallahu anhuma barədə "Onlar mənim dünyadakı reyhan qoxulu nəvələrimdir" demişdi. Rasulullah sallallahu aleyhi və səlləm onu çox sevdiyinə görə belə demişdi. Rəvayət edilir ki, Bəra ibn Azib radiyallahu anhu demişdir: Mən Peyğəmbər sallallahu aleyhi və səlləmin Həsəni çiynində apararkən belə dediyini eşitdim: Allahım, mən onu sevirəm, sən də onu sev. Digər rəvayətdə xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onu qucaqlayıb öpdü və dua edib dedi: Allahım, onu sev və onu sevən kimsələri də sev. Yeri gəlmişkən qeyd edək ki, Həsən radiyallahu anhımı Peyğəmbər sallallahu aleyhi və sələmə ən çox oxşayan sahabədir. Bu xüsusda rəvayət edilir ki, Əbu Cüheyfə radiyallahu anhı demişdi: Mən Peyğəmbər sallallahu aleyhi və sələmi görmüşüm. Həsən ibn Ali radiyallahu anhı ona oxşayardı. Başqa bir rəvayətdə Ənəs ibn Malik radiyallahu anhu demişdi: Peyğəmbər sallallahu aleyhi və səlləmə Həsən ibn Əli qədər çox oxşayan bir kimsə yox idi. Yenə bir rəvayətdə Uqbə ibn Həris radiyallahu anhu demişdi: Bir dəfə Əbu Bakır əsr namazını qıldıqdan sonra məsciddən bayıra çıxdı. Bu vaxt o Həsənin uşaqlarla oynadığını gördü və onu alıb çiyinə otuzdurdu və dedi:
Atam sənə qurban. Sən Əlidən çox Peyğəmbər sallallahu aleyhi və səlləmə oxşayırsan. Əli bu sözü eşidəndə güldü. Həsən ibn Əli radiyallahu anhın müsəlman ümməti üçün etdiyi ən böyük xeyrxahlıq onların arasında baş verə biləcək böyük bir qırğının qabağını almaq olmuşdu. Bunun barəsində Peyğəmbər sallallahu aleyhi və səlləm əvvəlcədən xəbər verib belə buyurmuşdu. Mənim bu nəvəm çox hörmətli şəxsiyyətdir. Vaxt gələcək, o müsəlmanlardan iki böyük dəstənin arasını düzəldəcək. Həqiqətən, hicrətin 41-ci ilində belə də oldu. Həsən ibn Əli, radiyallahu anh, böyük bir qırğının qarşısını aldı. Şərh etdiyimiz hədis, əvvəldə şərh etdiyimiz Nu'man ibn Bəşir radiyallahu anh, rəvayət etdiyi, hər kim şübhəli işlərdən uzaq durarsa, dinini və ismətini qorumuş olar, kim də şübhəli işlərə dalarsa, harama dalmış olar hədisinə bənziyir. Burada Peyğəmbər sallallahu aleyhi və səlləm, hər bir müsəlmana şübhəli işlərdən uzaq durub, halal və icazəli olduğunu yəqin bildiyi əməlləri yerinə yetirməyə əmr edir. Bu iki hədisdə bir incəlik var, diqqət edin. Peyğəmbər sallallahu aleyhi və səlləm, Nu'man ibn Bəşir radiyallahu anhü və Həsən ibn Ali radiyallahu anhü nəsiyyət edərkən onların yaşı az idi. Nu'manın 8 yaşı var idi, Həsənin isə heç 5 yaşı yox idi. Bundan da aydın olur ki, sahabələr uşaq vaxtından xeyirli əməlləri öyrənməyə həris idilər. Bu da o deməkdir ki, salih əməlləri uşaqlara uşaq vaxtından öyrətmək gərəkdir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm uşaqlara 7 yaşından namazı öyrətməyi və onlara namaz qılmağı buyurmağı əmr etmişdi. Yaxud, qız uşaqlarının örtünməsi və abırlı geyinməsini misal çəkmək olar. Bəziləri öz uşaqlarına uşaq vaxtından salih əməlləri öyrətmirlər ki, böyüyəndə öyrədərəm, böyüyəndə isə artıq gec olur. Və çox vaxt uşaqlar onların sözünə baxmır. İbn Racəb bu hədisi izah edib demişdi. Bu hədis dəlildir ki, şübhəli şeylər gördükdə onlardan çəkinmək gərəkdir. Çünki halallığı bəlli olan şeylər möminin qəlbinə şübhə salmır. Yəni, onu narahat edib təşvişə salmır. Əksinə, möminin nəfsi ona meyl edir və qəlbi ondan rahatlıq tapır. Şübhəli şeylər isə adamın qəlbində narahatlıq yaradır və onu təşvişə salır. İbn Racəb həmçinin demişdir, bu hədisdə bir incəlik var, ona diqqət yetirmək gərəkdir. Yalnız bütün işləri düz olan, əməllərinə görə Allahdan qorxan və zahid olan kəs şübhəli işlərdən çəkinə bilər. Amma kim aşkarda haram işlərə meyil edir, sonra da şübhəli işlərdən çəkinməyə çalışarsa, beləsi heç vaxt şübhədən yaxa qurtara bilməz. Odur ki, beləsinə inkar etmək vacibdir. İmam Buxari rahimahullahın səhihindən nəql edilmiş rəvayətdə xəbər verilir ki, İbn-i Ömər radiyallahu anhümə həcc ziyarətindəykən bir nəfər ona yaxınlaşıb, ehramda ikən ağcaqanadı öldürməyin caiz olub-olmaması barədə soruşur. İbn-i Ömər ondan, sən kimlərdənsən, deyə soruşur. Adam, mən İraq əhlindənəm, deyə cavab verir. Onda İbn-i Ömər yanındakılara deyir, buna bir baxın, məndən ağcaqanadın qanı barədə soruşur. Halbuki onlar, Peyğəmbər sallallahu aleyhi və sələmin nəvəsi Hüseyni öldürmüşlər. Mən Peyğəmbər sallallahu aleyhi və sələmin Həsən və Hüseyn barədə belə dediyini eşitmişəm. Onlar mənim dünyadakı iki reyhanımdır.
Burada meydana sual çıxır ki, nə üçün İbn Ömər radiyallahu anhümə ona birbaşa cavab vermədi? Onun haralı olduğunu soruşdu. Cavabı budur ki, bəzən sualın məğzindən həmin məsələnin fitnələr yayılmış bir diyara aid olduğunu, ha belə, sual verən adamın danışıq üslubundan təqribən onun nə məqsəd güddüyünü anlamaq olur. Belə olduğu təqdirdə, sual verən adamın haradan və ya kimlərdən olduğunu soruşmaq caizdir. Burada İbn Ömər radiyallahu anhüma onun nəyə görə belə sual verdiyini təxmin edir deyə ondan haralı olduğunu soruşur. İndi gəlin, sələflərin şübhə barədə dedikləri bir neçə ibrətamiz sözləri zikr edək. Abdullah ibn Məsud radiyallahu anhü demişdi, səni şübhəyə salan bir şeyi tərk et, səni şübhəyə salmayan minlərlə şeyə bax. İbn Məsud radiyallahu anhün sözü həqiqətən də ibrətamizdir. Şeytan adama necə vəsvəsə verirsə, şeytana uyan adam minlərlə halal yeməkləri və içkiləri qoyub, donuz ətinin və şərabın haram buyurulduğuna şübhə ilə yanaşır. Nə üçün haram buyurulduğunu araşdırır. Qurana iman gətirənlər isə bunların haramlığına şək şübhə etmirlər. Həmçinin Əbu Abdurrahman Əz-Zahid rahimehullah demişdir, Allahdan qorxan adam şübhə doğuran şeydən uzaq durub, şübhə doğurmayan şeyə baxar. Həmçinin Həssan ibn Əbu Sinan rahimehullah demişdir, mənim üçün zahid olmaqdan daha asan bir şey yoxdur. Çünki şübhəli bir iş gördükdə dərhal onu tərk edirəm. Sonda, qardaşlar, hamımızın adından Peyğəmbərimiz sallallahu aleyhi və sələmin bizə öyrətdiyi dua ilə Allaha yalvarıb deyirik. Allahümme Rabbə Cibrailə və Mikailə və İsrafil, Fatirəs səməvati vəl ard, Aliməl qaybi və şəhədə, Əntə təhkumu beynə ibadikə fīmə kənu fīhi yəxtəlifun. İhdina liməxtulifə fīhi minəl haqq bi iznik, İnnəkə təhdi mən təşəu ilə sıratı müstəqim. Cəbrailin, Mikailin və İsrafilin Rəbbi, göyləri və yeri yaradan, qeybdə və aşkarda olanı bilən Allahım, İxtilafla olduqları şeylər barəsində bəndələrin arasında sən hökum verirsən. Elə isə, baş vermiş ixtilafda bizi öz izninlə haqqa yönəlt. Həqiqətən sən istədiyini doğru yola yönəldənsən. Subhanək Allahumma və bihəmdik. Əşhədu əllə iləhə illə ənd. Əstəğfiruka və ətubu iləyik.